Salam, hörmətli Hürriyet televiziyasının izleyicileri, hoş gördük hər birinizi. Bugün Azərbaycanda ve regionda baş veren siyasi prosesler, o cümleden de değişen yeni dengeler, siyasi münasibetler, yaşadığımız coğrafyada baş verenlerle bağlı, eyni zamanda ülkemizdeki sosyal, siyasi ve hüquqi meselelerle bağlı daha geniş müzakirə aparmaq için Fəzail Bey'in qonağıyım. Ana Vətən Partiyasının sədri, milletvekili Fəzail Ağamalı qonağımızdır. Hoş gördük Fəzail. Hoş gördük. Necəsiz Fəzail? Teşekkür ederim. Benim bu, necə deyirlər, ofisime qonaq geldiğine göre sinemize can sağlar veririm, teşekkür bildiririm, hoş geldiniz. Çok büyük memnuniyetlə, ənənəsi olan hürriyetlə bugünkü söhbətdən çok memnunum. Ümidvaram ki, bir çox məsələləri biz aydınlıq gətirəcəyik. Fəzail bəy, yorulmaz mısınız? Hansı baxımdan yani? Fiziki olarak. Uzun illərdir siyasətdəsiniz, partiya sədrisiniz. Ümumən, əziyyət dostunuzsə, yox. Siyasətdə yorulmaq yoxdur. Siyasətin başlanıcı bir de sonu var. Siyasətə qoşulursansa, təbii olarak start nöqtəsindən finişə qədər gerek çata biləcəyin məsafəni ölçüb seçəsən. Elə desən ki, qarşıya qoyduğun hədəfə çatmaq üçün həm fiziki, həm mənəvi, həm də digər komponentlərin köklə götürəndə imkanları versin ki, sən öz hədəfə çata biləsən. Bu baxımdan təbii ki, deməzdim yorulmuşam. Onda haqqı deyirsiniz ki, uzun müddətdir yolu gəlirəm. İnə güc tükənməyib. Lakin münasibətlərdə müəyyən dəyişiklər var. İndi daha çox düşünülmüş, ölçülüb biçilmiş hərəkətlər və davranışları ortaya qoymaq zorunda olursam, söyləmiş olduğum fikirlərin məsuliyyətini daha ciddi şəkildə dərk edirsən və təbii ki, emosiyalar xeyli dərəcədə azdır. Fəaliyyətində və fikirlərində, 60 olun addımlarında daha çox təmkinlilik, mən deyərdim, özünü ifadə edir. Ancaq ne kadar bu siyasi proseslerde bundan sonra da geleceğim, ne kadar bu devam edecek, bu üç növbede ben deyirdim ki, bizi yaradanın, ulu tanrının vermiş olduğu dediğiniz hedef nedir? Ömrüne nasıldır? Mesela fiilişte nasıldır? Hedef nedir dediğiniz? Mesela Ana Vətən Partiyası, hedefi nedir? Hedef bütün Azərbaycandır. Teşekkür ederim. Bu hedef olan için ben çatanmadım. Allah yaradan bu tereddüde uzun ömrü bana kismet eləmədi. Ancak onun başınızındayıq, etiraf edeyim ki. Kütükünlük qələbəmiz, müzəffərimiz, Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında İgid əsir və zabitlərimiz böyük bir yolun başarızını koydular. Evet. Onun temel taşını koydular. Biz o yolun başarızındayız ve o yolu gedirik. Çok ağırlı gedir Cənab Prezidentimiz, çok düşünülmüş şekilde addım addım ona doğru gedirik. Yani benim qanaətim tamamıyla bundan ibarətdir ki, çok da çəkməyəcək. Biz en azı Qərbi Azərbaycanın tarixi torpaqlarımızın həmişəlik ve bir dəfəlik ve həmişəlik, bu dəfəlik ve həmişəlik olarak sahibi kimi ora qaydayacaq. Ondan sonra artık tabii ki Güney məsələsi bir 100%, bunu mən tam əminlə deyə bilərəm ki, ciddi şekilde kabaracaktır. Güney Azərbaycanları bugün daxilən
düşünce itibariyle müstəqil olmaq üçün artıq əvvəlkilərdən fərqli şəkildə daha çox hazırdılar. Ən azı biz onların hərəkətlərində adi futbol meydançalarındakı azərkeşlər səviyyəsində görəcəyimiz onlardır. Müşahidə edirik onların aşıq sənətində, ədəbin məclisində, aləli siyasi fəalların düşüncələrində bunlar daha qabarıq görür və indi daha ağırlı şəkildə, daha təmkinli şəkildə, emosiyadan uzaq, bir daha Farsların avantürəsinə uymadan Fars rejimini, Fars imperiyasını yaşatmaq üçün fəda olub, şəhid olub, heç nə qazanmayan bir toplum deyil artıq, bir xalq deyil, bir millət deyil canımdakı soydaşlarımız. Orada hərəkatın başlanması və geniş mühiyyə salması gözlənilir və bu dəfə artıq canım qardaşlarımız öz müstəqilliyinə təbii ki çatacaqlar. Evet. Burada biraz fərqli mənim yanaşmalarım var. Vaxtilə mən düşünürdüm ki, biz dərhal birləşməliyik, dərhal qoğuşmalıyıq, tövbir olmalıyıq indi. Sonra beynəlxalq şərtlər var. Beynəlxalq şərtlər var, eyni zamanda bir daha dərindən yanaşmalar var. Deyək ki, təcrübə var. Almanya vurdub 50 ilə yaxın, ondan da biraz az bildiyi gələn ayrı oldu. Hələ bu gün onların arasında psixoloji fərqləri var, həyat fərqi var, məişət fərqi var, digər. Ona görə necə ki, bugün Almanya müstəqil dövlətdir, Avstriyada müstəqil dövlətdir. O da Almandır, bu da Almandır. Lüksemburq da eyni şəkildə Almandır, o da müstəqil dövlətdir. Olsun, bir tərəfdə Anadolu türkləri müstəqil dövlət kimi, başqa bir tərəfdə cənubdan Azərbaycan cənubdakı Cənub Azərbaycan deyən müstəqil dövləti, bir müstəqil dövlət. Onların hamısı türk dünyasının parçalarıdır, bir hissəsidir. Və bununla paralel şəkildə biz türk dünyasına, böyük türk dünyasına doğru çox ciddi addımlar atmaqdayıq. Yəni hədəflərdən də biri deyək ki, görə biləcəyimiz və bu prosesdə bir töfə verə biləcəyimiz hədəflərdən də biri türk dünyasının, böyük bir dünyanın, Turan bir dövlətinin yaranmasıdır. Bu proses çox ciddi şəkildə gedir. Və etiraf edim ki, bu məsələnin həll edici siyasi aparıcısı istiqamət vericisi İlham Əliyevdir. Bizim prezidentimizdir. Türkiyənin prezidenti ilə bərabər. Artıq son 5 ildə siz mənlə razılaşarsınız ki, Türkiyənin prezidenti çox böyük dəyər verdiyimiz Recep Tayyip Erdoğan artıq son 5 ildə üzünü Gündoğana, türk dünyasına doğru çevirib. Ona qədər Türkiyə dövlətinin siyasətində ciddi dəyişikliklər var. Və düşünürəm ki, bunu da yenə də bu məsələnin indiki səviyyə qalxmasında bizim prezidentimizin müstəsna yeri var, rolu, müstəsna xidmətləri var. Bu da hədəflər. Bu hədəflərdə bir siyasi partiya olaraq, bir vətəndaş olaraq, bir partiyanın rəhbəri olaraq təbii ki, biz öz töhfələrimizi vermək istəyirik. İnsan o zaman xoşbaxt olur ki, o arzularının içərisində yaşayır və o istəklərini, arzularını real həyatda görür. Bir məsələ maraqlıdır mənə. Biz adətən parlament millət vəkillərindən belə mövqe eşdirik daha çox. Məmurlar millət vəkillərinin sorğularına ya cavab vermir, ya lazım olan səviyyədə cavab göndərmirlər. Ümumiyyətlə, Azərbaycanda qanunverici orqan bugün umduğumuz qədər fəaliyyət göstərə bilirmi? Tam məsuliyyətlə və səmiyyətlə etiraf edim ki, Milli Məclis Azərbaycan Parlamenti Azərbaycan Konstitusiyası ilə onun üzərinə qoyulan vəzifəni uğurla yerinə yetirir. Yəni, bizim vəzifəmiz nədir? Bizim əsas vəzifəmiz qanunverici funksiyanı yerinə yetirməkdir.
qanunları qəbul etməkdir. Cəmiyyətin bütün tərəflərini qanunlarla idarə etməyi təmin etmək üçün qanunları hazırlamaq, müzakirəyə çıxarmaq və qəbul etməkdir. Bu baxımdan indi Azərbaycan parlamenti, mən deyərdim ki, 2010-cu ildən bu tərəfə daha çox peşəkarlaşdı, daha çox məsullar oldu və Azərbaycan dövlətçiliyinin inkişafına özün ciddi töhfələrini verdi və cəmiyyətimizdə sabitliyin qorunub saxlanılmasında üzərinə düşən funksiyanı uğurla yerinə yetirdi. Əzəb bəy, parlamentin üzvü olaraq... İndi parlamentin Azərbaycan qanunları və konstitusiyası çərçivəsində verilən səlahiyyətlərlə ona münasibət, ondan daha çox deməli gözləntiləri əldə etmək arasında böyük fərqlər var. Bu fərqlər var. Yəni bəzən bizdən səlahiyyətimizdən də daha çox şeylər istəyirlər. Sanki cəmiyyətin bütün çətinliklərinin və problemlərinin kökündə Milli Məclis dayanır. Halbuki Milli Məclis heç bir problemi yaradan bir qurum deyil ən azı. Əksinə cəmiyyətin idarə olunmasında həlliyyəcə rol oynayan qanun yaradığı ilə məşğul olur. Fərq yoxdur. Qanun gecik təşəbbüsü ilə cənab prezident də çıxış edə bilər, cənab başnazir də çıxış edə bilər, vətəndaşlar çıxış edə bilər, ali məhkəmədə vətəndaşlarımız da artıq bu səlahiyyətlər verilib bilirsiniz ki, bu yaxınlarda biz artıq o qanunla bağlı deməli ciddi dəyişiklər etdik və bütün bunların hamısını gəlir Milli Məclis komitələrdə, müvafiq komitələrdə müzakirə olunur. Müzakirədən keçirsə parlamentə təqdim edilir. Parlamentin plenar yığıncağında müzakirə çıxarılır, seçilməyə vurulur, qəbul olunur. Yəni parlamentin işi bitdi. Bitdi bundan sonra. Təqdim olunur cənab prezidentə, cənab prezident əgər onu imzalayırsa qüvvəyə bilir, imzalamırsa qüvvəyə bilir. Bir də bizim fəaliyyətimiz təbii ki seçicilərlə bağlıdır. Onların problemlərinin içərisində olmaqdır. Onların qaldırmış olduğu məsələləri ictimailəşdirməkdir. Müvafiq qurumların qarşısına qaldırıb onun həllini xahiş etməkdir. Oturduq yoxdur. Tələb etməkdir. Xahişdən oturduq yoxdur. Xahiş etməkdir. Və funksiyamızın vacib şərtlərindən biri təbii ki siyasi proseslərdə mövqeyi nümayiş etdirməkdir, siyasi proseslərdə fəal mövqeyi ortaya qoymaqdır və nəhayət ayrı-ayrı parlamentlərlə əlaqələri qurmaq, əlaqələri inkişaf etmək, beynəlxalq təşkilatlarda təmsil olunmaq, orada Azərbaycan dövlətinin maraqları çərçivəsində fəaliyyətimizi ortaya qoymaq və fəaliyyət göstərmək budur. Və bu istiqamətdə də mən tam məsuliyyətlə deyirəm, ona görə yox ki, mən parlamentin üzvüyəm. Tam məsuliyyətlə deyirəm ki, burada parlamentə yetirəm, üzərinə düşən vəzifəni uğurlan yerinə yetirir. Ancaq əgər hər hansı bir məmur özün konkret sahəsində və ya hansı bir icra başçısı öz rayonunda, şəhərində onun qarşısına qoyduğu vəzifələrin yerinə yetirilməsində nöqsanlara, səhvlərə, bicanəliyə yol verirsə, hədəf odur. Parlament deyil. Siz də niyə? Bəlkə seçkili olur. Eyni zamanda prezident də deyil. Prezident ona daha doğrusu ehtimad bəsləyi vəzifə təyin edir. Hərəsinin də əsasnamiyə uyğun olaraq bütün səlahiyyətləri, vəzifələri orada təsbit olunur. O səlahiyyət çərçivəsində vəzifələrini uğurla yerinə çox sayılı məmurlarımız da var, bildiyimiz qədər. Onlar da hər hansı bir problem yaranmır və s. Lakin içərisində ya biraz hansısa bir səbəbdən nöqsanlar olur, səhvlər olur və s. Bu olmamalıdır əslində. Olursa, onun günahı həmin məmurdur, həmin icra başçısıdır. Nə Milli Məclisin deputatıdır, nə də ölkə prezidentidir. Deyərlər ki, yaxşı, ölkə prezidenti onları qoysa, onların səhvini görürsə, niyə tədbir görülmür? Mən deyərdim ki, dərhal tədbir görür. Ya onlar
VS'den uzaklaştırılır veya onlar hakkında cinayet işi açılır. Onlarla bununla bağlı demeli nümuneler var. Ona göre de ülkede bu ve diğer problemlerin yaranması hem de Azerbaycan devletinden, Azerbaycan memurundan, Azerbaycan prezidentinden, Milli Meclis deputatının asılı olmayan sebeplerden de problemler var. Bugün, bugün dünya medyasında böyle prosesler gelir, bilirsiniz. Rusya'nın Ukrayna'ya tecavüzü, muharebenin derinleşmesi ve bu muharebe neticesinde bütün dünya medyasında iktisadi ve maliye böhranının başlanması, yeni nizam yaratılır dünya medyasında. Aslında ben diyelim ki, təkcə bizim regionu yox, təkcə deməli, indiki baxımdan MDV məkanında deyil, dünyanın tarihi bugün patik olan mənim düşüncəmə görə Ukrayna'da həll olunur. Ukrayna'da bütün dünyanın necə olacağı məsələsi bugün artıq hansı formada olması həll olunur. Ona görə bu şeylərdən də doğan bizim çətinliklərimiz var. Bu çətinliklər də nəzərə alınmalıdır, çünki bu Azərbaycanın asılı çətinliklər deyil. O məsələyə gələcək. Gəlin, belə deyək də, Azərbaycanda aylardır, bəlkə də illərdir ki, müzakirə olunan bir məsələ var. Yəqin ki, siz o məsələyə münasibət bildirmişsiniz, amma istəyirəm ki, yenə münasibət bildirəsiniz, çünki son günlərdə daha çox müzakirə olunur. Azərbaycan quru sərhədlərini niyə açmır? Sizin fikriniz nədir? Mən bununla bağlı mənə dəfələrlə sual veriblər. Mən bir daha təkid etmək istəyərdim ki, mən bütün məsələlərin, bütün problemlərin həllində peşəkar münasibəti əsas götürürəm. Və mən yanaşım bundan ibarətdir ki, Azərbaycanda operativ gələcək fəaliyyət göstərir və bu operativ gələcək həqiqətən pandemiya dövründə özünün yüksək peşəkarlığını ortaya qoydu. Gəl bunu inkar etməyin. Və bugün artıq pandemiyada səngimə gedir, xəstələrin sayı azalır, sağlamların sayı çoxalır, şükür olsun ki, ölüm yoxdur. Bağışlayayım, mənə bir ki, bunun səbəbi hələ də bu pandemiyanın təhlükəli xarakteri mahiyyət daşımasındadır. Bugün Azərbaycanın bütün quru sərhədlərindən giriş-çıxış qadağandır. Ancaq təyyarə ilə və deyək ki, əsasən bu nəqliyyat növündən istifadə olunur. Eyni zamanda baxın, qatarlar da yoxdur. Azərbaycanın yəni, qatarları da bağlı. Bağlıdır. Və gəlin bunun səbəbinə biz təmkinli yanaşaq və operativ qərargahın yanaşmasına da hörmətlə yanaşaq və onun qəbul etmiş olduğu qərarı düzgün hesab edək. Çünki ora peşəkarlar yığışır. Fəzal bəy, yalnız 3 ölkə qalıb dünyada quru sərhədli bağlı. Bütün dünya quru sərhədləri açıqdır. Mən bunu o tərəfə verilə biləcək canım yoxdur. Amma yaxşı, o zaman sualı buradan çıxaq bir yola çıxıb bir sual verək. Bəs niyə azal hava biletləri çox bahadır? Bununla bağlı fikriniz nədir? Yox, ona bağlı mənim fikrim, mənasibətim çox mənfidir. Bir millət vəkili olaraq necə düşünürsün? Neyinə düşünürəm? İnsanlar əziyyət çəkir, çox bahadır. Mən düşünürəm ki, bəli, dəfələrlə məsələ qaldırılıb, millət vəkilləri tərəfindən də aktuallaşdırılıb, haqlı iradlar bildirilib, mən də o haqlı iradlarım tərəfindəyəm ki, bu qədər bahalı biletlərin bahalı olması qəbul edən deyil. Yəni, ən müxtəlif şəkildə müqayisələr aparılır. Azərbaycan hava yollarının tarifləri çox yüksəkdir. Təbii ki, etiraf edək ki, Azərbaycan hava yolları həqiqətən bugün dünyada özünün servis xidmətlərinə görə çox yüksəkdir. Bunu etiraf edək, həqiqətən. Bütün mənim, hətta vaxtilə Türk hava yolları ən nümunəvi bir servis xidməti təqdim edilsə, Azərbaycan hava yollarının bu servis xidməti ondan yuxarı ki, aşağı deyil. Bu öz yerində. Ancaq bu əsas verir ki, qiymətlər bu dərəcə yuxarı olsun. Bunun üçün təbii ki, daha çox alternativlər olmalıdır. Azərbaycana müxtəlif şirkətlərin, təyyarələri cəlb olunmalıdır. Hava şirkətləri cəlb olunmalıdır ki, onlar bu prosesi şəkil etsinlər və qiymətlərin
aşağı düşmesinler, öz oralarını oynasınlar. Bununla beraber Muta deyilen bir hava hattı açıldı. Ha, var ekonom bir çağrı. O nispeten onun kıymetleri aşağıdır. Ancak bu kıymetler diğer hava yollarının diğer marşrutlarına, diğer hizmetlerine tabii ki uygun değil. Defalarca mesela kaldırılır. Lakin ama konkret cevap yoktur. Ha, eşitmezden gelir. Bütün ölçüde bir cevap olur, bir açıklama yoktur. Şimdi bizim belsemizde ne var? Bizim belsemizden ibaret ki mesela kaldırak. Bunun aktüallığını öne çekerek, karşımızı ile tercihimizi vererek, bununla bizim artık funksiyonu ve salayetimiz bitir. Evet. Biz tutaq ki, bu yaxınlardan biz informasiya gördük, ictimai tərəfindən müzakirə olundu. 20 minə yaxın tələbə Türkiyədə təhsil alır, Azərbaycanın tələbə. Təhsil bitib, yay semestrlərini başa vurublar, Azərbaycana gəlmək istəyirlər, bilet bahadır. Və yaxud da Xuruç sərhədimiz bağlıdır, və yaxud da şimal qonşumuz Rusiyadan Azərbaycan vətəndaşları var idi, uzun müddət sərhəddə qaldılar, yəqin ki, məlumatınız var, ölkəyə qayıtmaq istəyirlər, gələ bilmirlər. Heç olmasa olmazmı ki, onlar üçün quru sərhədlərini açıq, öz vətənlərinə gəlsinlər? Vallahi bir daha təkrar edirəm, mən quru sərhədlərinin açılmama səbəblərini bilmədiyim üçün buna objektiv cavab verə bilmirəm. Ancaq mənim operativ gələcəyə inanan yüksək olduğuna görə düşünürəm ki, yəqin onların əlində kifayət qədər ciddi argumentlər var. Fəzal bəy, Azərbaycanda uşaq pulu verilməlidir? Mən düşüncəmə görə bəli. Hansı formada olmalıdır sizə? Bu ünvanlı sosial yardıma ayrılan vəsait o ləv olunmalıdır və ora həmin vəsait ehtiyacı olan ailələrin uşaqlarına verilməlidir. Hı. Mən bunu tərif kimi də hökumətin hesabatında qaldırmışam. Eyni zamanda büdcə müzakirəsində də öyle çəkmişəm ki, ünvanlı sosial yardımı çevirmə lazımdır. Tamam, başqa bir istiqamətdə orada ünvanlı yardım artıq uşaq pulu şəklində ehtiyacı olan Azərbaycan övladlarına, uşaqlarına verilməlidir. Müxtəlif argumentlər var bundan bağlı. Mən təbii ki, mən argumentləri qəbul etmirəm və fikirləşirəm ki, uşaqlara pullar verilməlidir. O zaman belə bir şey deyək də, ünvanlı sosial yardım alanlar da var. Və mən bu məsələyə... Ünvanlı sosial yardım edər alın. Məsələn, deyək ki, bugün hər bir vətəndaş, bir ailədə, hər bir ailənin özünə minimum əmək haqqı nə qədərdir? 300 manatdır və yaxud da ki, minimum istəyələ səbət nə qədərdir? 220, 205 manat, 210 manatdır. O miqdarda əgər gəlir yoxdursa, belə deyək, 5 nəfərdən ibarət bir ailədirsə, onlara minimum istəyələ səbəti ilə 1000 manatdan yuxarı onlara aylıq gəlir gəlməlidir. Hı. Əgər bu gəlir gəlmirsə, 500 manat gəlirsə, belə deyək, o 500 manat əlavə onlara ünvanlı sosial yardım şəklində verilir. Kimə verilir? Əslində uşaqlara verilir də. Ona görə birbaşa hədəf olmalı uşaq bu. Yəni, evdə ailə başçısı sağlamdırsa, fiziki cəhətdən işləmə imkanları varsa, ailə başçısı ya qadın, ya kişi gelmişliyə bilərlər. Ancaq o ünvanlı yardım kimə verilə bilər? O adamlara verilə bilər ki, onların deməli, o valideynləri əlindirlər. Fiziki cəhətdən işləmə imkanları yoxdur. Yeni cəhətdən bunların işləməyə gücləri çatmır. Ancaq pensiyalılar, belə deyək, 250 manat alırlar, 300 manat alırlar daha doğrusu. O 300 manat əgər onun həyat yoldaşı işləmirsə, iki nəfərdə əlavə uşaq, iki nəfərdə əlavə uşaq varsa, deməli, o ünvanlı sosial yardım onlara verilə bilər. Əgər verilmirsə, uşaq pulu verilirsə, demə ona da ehtiyac yoxdur. Ona görə də ünvanlı sosial yardımın dəyişib ünvanlı uşaq puluna çevirmək daha məqsədli olar. Aydındır. Fəzal bəy, Azərbaycanın neft gəlirləri artırır və bilirsiniz ki, dünya bazarında neftin qiyməti kifayət qədər yüksəkdir və eyni zamanda qaz, Azərbaycan mavi qaz
tədarüksüdür və kifayət qədər gəlirlərimiz artıb, fabrika satışından da. Ölkəmizə investisiya axını çoxalıb, gəlirlərimiz artıb və siz bu yaxınlarda 2022-ci ilin dövlət büdcəsinə əlavə və dəyişiklikləri qəbul etdiniz. Diqqətimizi çəkən bir məqam var idi. Ölkədə və bütün dünyada gedən inflyasiya və bahalaşmanın fonunda Azərbaycan vətəndaşlarının bu arada pensiyası və əmək haqları artırılacaq mı? Yəni, təxminən bu nə qədər nəzər tutur? Necə nəzər siz? Bizə onun ümumi miqdarını dedilər. Lakin pensiyanın və əmək haqqı neçə faizə artırılması məsələsi deməli təqdim olunmuş olan layihədə detallaşdırılmadı. Ancaq büdcəyə neftin qiymətinin artması ilə bağlı daxil olan əlavə vəsait proporsional və ədalətli olaraq dövlət büdcəsindən maliyyələşən bütün qruplara, bütün insanlara şamil ediləcəkdir. Təbii ki, həmin vəsait digər sahələrdə üçün də nəzərdə tutulur. Təhlükəsizlik və müdafiə xərcləri var. Müdafiə üçün, təhlükəsizlik üçün, investisiya üçün, deməli, ciddi xarakter daşıyan layihələrin həyata keçirilməsi, infrastrukturun yaradılması ilə bağlı, həm də təbii ki, işğaldan azad olunmuş rayonlarımızın bərpası üçün bunlara da heç şübhəsiz ki, vəsait ayrılacaqdır. Lakin bununla bərabər o vəsaitin müəyyən hissəsi neft fondu da qalır ki, o neft fondun vasitəsilə təbii ki, digər dövlət deməli, ehtiyacların ödənilməsinə sərf olmaq. Yəni, razısınızmı ki, Azərbaycan manatı və inflyasiya baş verib, manatın alıcılıq qabiliyyəti aşağı düşüb və insanların pensiyası və əmək haqları artırmalıdır ki, müəyyən qədər bu biraz kompensasiya eləsin. Yox, çox da artırsa, orada böyük inflyasiya çıxada bilər. Yəni, bu özü deyil, tənzimlənməlidir. Bu son dərəcə yaxşıdır ki, Azərbaycanda manatın möhkəmliyi özünü qoruyub saxlayır hər halda. Amma bazarda dağıtılıq qabiliyyətini itirir hər üçün. Ancaq bazarda o bahalaşma var. Bəli, bahalaşma var deyə. O bahalaşmanın adiki səhəflər də var. Bildiyiniz üçün bizə nasıl olmayan səhəflər də var. Lakin ölkə miqyasında mən dəfələ demişəm ki, möhtəkirlər də var ki, bu möhtəkirlər yaramış olan situasiyanı istifadə edib bahalaşmaya daha çox meyillidirlər. Bu dünyanın çox yerlərində var. Detaylı yazımızın da yox. Yəni, işbaz adamlar, möhtəkirlər istənilən situasiyanı istifadə edib daha çox uzamağa çalışırlar. Və bunun üçün də alternativ variantlar qoyulmalıdır. Yer edilməlidir ki, o möhtəkirlərin fəaliyyəti üçün yer qalmasın. Bu baxımdan ölkədə istifadə olunan məhsulların miqdarını xeyirlərizə artırmaq lazımdır. El etmək lazımdır ki, onu işsiz edən kəndlərin özləri birbaşa onu işsiz etdiyi kimi həm də satışa çıxara bilsinlər. Bununla bağlı kətdən şəhərə deyilən bir kampaniya var. O, yaxşıdır bu, həqiqətən bunun bəzən üstünə gedirlər. Mən, deyirlər, orada da alırsınlar. Yəni, kəndli yoxdur. Mən deməzdim ki, məsələn, bu niyyət yaxşı niyyətdir. Baxın, möhtəkirlər orada da var. Necə etmə lazım ki, möhtəkirlər orada bıraxılmasın? Bu məsələni bəzən də dəymaq lazımdır. Ancaq bununla bərabər, əgər orada 2-3 dənə möhtəkir varsa, 2-3 nəfər. Ancaq bir 100 nəfərin, 5 nəfərin möhtəkirdirsə, bunun 95 nəfəri kətçidir. Özü gətirir balını satır, özü gətirir meyvəsini satır, özü gətirir tələbəsini satır, ətini satır və s. O etmək lazımdır ki, bu deməli, yan markalar Bakı şəhərində də, digər Azərbaycanın şəhərlərində də, eyni zamanda rayon mərkəzlərində də olsun. Çünki rayon mərkəzlərində kənd təsərrüfatı məhsulları hiss olunmur. O rayonda hiss olunur. Onu deməli, həm də daşmaq lazımdır rayon mərkəzlərində. Bunu dövlət eləməlidir. Dövlətdən başqa təbii ki, edilir. Buna biraz da intensiv yanaşmaq, biraz da ciddi yanaşmaq lazımdır və etmək lazımdır ki, bu tamamilə sistemli bir maliyyət daşının və ilin bütün fəsillərində bu davamlı olsun və 6-cı bazar günləri yox, hər gün fəaliyyətdə olsun. Məsələn, biz tez-tez işləyirik ki, Fəzal bəy, məsələn, dünənləri mən Cəlilabad rayonundan bir məlumat aldım. Sahədə kartof tökülüb qalıb, qurtlar yiyir, çürüyür, sata bilmirlər, 20 qəpikdir. Məsələn, cəmaat sata bilmir 20 qəpikdən. Bakıda 70-80 qəpikdən aşağı kartof yoxdur. Digər məhsullarımızla da bu bağlı olur da bu məsələ. Bu işi kənd təsərrüfatı nazirliyi etməlidir. Hər halda bu bazarlama işini, bunu təşkil etməlidir. Bunu kənd təsərrüfatı nazirliyinin üzərinə qoymaq doğru deyil. Bunun üçün bizim uzun müddət müzakirədən sonra Milli Məclisdə məsələ qalxdı və sonradan bir addım atıldı.
Kənd təsərrüfatı məhsullarının tədarükünü və satışını təşkil edən bir qurum yaradım. Və təsvir edirəm ki, onun fəaliyyəti zəifdir. O da doğrultmaz. Doğrultmaz. Yəni o ölçünü yaxşı qura bilərdi. Yaxşı qurub, kəndlərdəki o kənd təsərrüfatı məhsullarını siz dediniz kimi o 20 qəpik olan kartofu ilə 20 qəpik alıb gətirib Bakı şəhərində onun kütləvi şəkildə bazarını təşkil edib bir 30 qəpik sata bilərdi. Yəni artıq orada o gəlir götürmə söhbətindən deyil və yaxud da ki gəlir elə bir götürə bilərdi ki orada artıq əmək haqqı formasında olsun və orada gəlir milyonçu olmaq düşüncəsini yaşamasın belə deyək. Və beləliklə bir əlaqə forması funksiyasını yerinə yetirsin, kətçinin o məhsul da orada itibatmasın, şəhərdə də o məhsulu da aşağı qiymətə satsın və demək belə bir funksiya yerinə yetirsin. Ona görə də nəcə o yaradıldı, o nəcə özünü bilməm, doğuda bilmədi, səbəbini deyəmərim. Əslində o çox yaxşı bir təşəbbüsü. Səbəb məğrurlardır, bəlkə də. Yaxşı təşəbbüsü. Ola bilsin, kimisə nəyinsə maraqlarına düz gəlmir, uyğun gəlmir, ola bilər. Bunu təkcə məmurların üzərinə yıxmaq doğru deyil. Siz Azərbaycanda gözə görünməyən alverçilər təbəqəsi əmələ gəlir. O mühtəkirlər təbəqəsi. Kətçi istisal edilir. Şəhəri onu alır. Daha çox qadını mühtəkir olur aradakı. Ondan alıb, gətirib şəhərliyə satan daha çox qazanır. Toptan satış deyilən bir şəbəkə var. Kətdən ucuz məhsulu alır, toptan alır. Gəlib pərakəndə olaraq baha satır. Belə deyək, 20 qəpik alır, gətirir, kartofu 50 qəpiyə satır. Və yaxud da digər məhsulları. Ona görə də bunun da üzərində xüsusi nəzarəti təşkil etməyə, bunu da necə etməyin yollarını axtarmaq lazımdır ki, hər halda kətçi istisal etmiş olduğu kənd təsərrüfatı məhsullarını istisal etdiyi kimi onu sərbəst şəkildə maya dəyərindən təbii ki, yuxarı qiymətə satada bilsin. Eyni zamanda şəhər cəmatı da hər halda normal qiymətə kənd təsərrüfatı məhsullarını alır. Bəzər bəy, tez-tez yerli mətbuatda belə bir şey eşidirəm. Daha doğrusu oxuyuruq, daha doğrusu səsləndirilir, görürük. Azərbaycanda bəzi icra başçıları, bəzi məmurlar var ki, hələ də Ramiz Mehdiyevin təsiri altındadır. Ramiz Mehdiyevə işləyirlər. Yəni bu məmurlar, mən bildiyim qədər siz bu məsələ ilə bağlı kifayət edə inatkar bir mövqə ortaya qoymuşsunuz Ramiz Mehdiyevin nə qədər ziyanlı fəaliyyət göstərdiyi ilə bağlı. Argument və yaxud da belə deyək, müzakirə edilən məsələ doğrudan mı hələ də Azərbaycanda məmur təbəqəsinin arasında Ramiz Mehdiyevə itaət edən, staj edənlər var mı hələ? Var, var. 5-ci kolonun kifayət qədər hələ dayaqları var ölkədə. Bunlar da tədricən, təbii ki, aradan qaldırılır. Bunu birdən-birə etmək də çox çətindir. Çünki kifayət qədər uzun müddət şəbəkələşmiş bir sistemdir bu. Və əsas ondadır ki, bu yıl onu idarə edən, onu istiqamətləndirən Ramiz Mehdiyev artıq hakimiyyətdə deyil, səlahiyyət sahibi deyil. Ancaq mən hiss etmirəm ki, o yenə də həmin şəbəkə ilə işləyir, şəbəkəni istiqamətləndirir. O şəbəkə yenə də onun təsir altındadır. Ancaq hər halda mətbuatdan da biz oxuyuruq, deməli, telekanallardan da həm internetdən, həm rəsmi özəl telekanallardan deyişdirik ki, ayrı-ayrı sahələrdə bununla bağlı ciddi tədbirlər həyata keçir. Xüsusilə olaraq Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyətinin bu baxımdan çox ciddi və yüksək qiymətləndirmək lazımdır ki, onda bu məsələni çox ağırlı, təmkinli və sistemli şəkildə aradan qaldırmaqdadırlar. Siz təsəvvür edin ki, Azərbaycan 70 ilə yaxın Sovet İmperiyasının müstəmləkəsi olub. Və o 90-cı illərdə də Azərbaycan dövlətinin zəif olduğu zaman kəsində Azərbaycan kimi ölkələrə Rusiya özünün cəsus şəbəkəsini və 5-ci kolonunu kifayət qədər ən müxtəlif vəzifələrə yerləşdirib. Və bunda onların da qarşısına vəzifə qoyulub ki, sən öz şəbəkəli sistemi yaradırsan. Yəni Ramiz Mehdiyevə ona görə himayə olunurdu ki,
Ramiz Mehdi bir taraftan burada kazanıkları pulu maske götürebilsin. Şifakede götürüldü, kazanırdı. Orada götürdü pulu. En azından onun tavrı verirdi ki sen o şebekeni kurmalısın. Bütün sistemde, bütün her yerde maskanın menfeğini müdafiye eden, ona rağbet besleyen insanlar olmalıdır. O da var. Şimdi başka bir taraftan İran başka bir formada özünün şebekesini yaratmaya çalışır ve bu şebekesini de yaratırdı. Özünün maliye vesaitiyle inançlı insanların üst tarafına çekmeye çalışır ve bundan da bağlı itiraf etmek lazımdır. Onların da kifayet eder. Herhalde şebekesi var. Şimdi mekbuattan biz izleyelim. Evet. Muhtemelen çalışırlar var vesaire. Bunlar da var. Ben kesin şükretmedim ki Azerbaycan'da aynı zamanda Amerika Birleşmiş Devletleri'nde şebekesi var. Muhalefet kısmında o radikal geri hükümet teşkilatlarının timsalında, mekbuatın timsalında onların da şebekesi var. Bu Azerbaycan'a tabii ki olan maraklardan ve Azerbaycan'ın özünün yerleşmiş olduğu coğrafi şeraitin son derece ehemmiyetli olmasından Azerbaycan devletinin özünün büyük ciddi ehemmiyet kesbetmesinin ileri gelen kuruyanlaş. Ama onların size en güzüsü Ramiz Mehdi'yi 5. kolon diyebilirim. 5. kolondur daha onların şebekesi geniştir ve bu şebeke ben düşünüyorum ki yakın zamanlarda esas dayakla vurulandan sonra bir neçeyden sonra artık onlara tez biz eşitirdik ki vəzifede prezident administrasiyasının rəhbəri olanda Milli Məclisin deputatlarının siyasını Ramiz Mehdi müəyyən edir. Deputatların arasında da Ramiz Mehdi'nin kadri var mı? Olabilir mi? İşte, ancak onun öz kadrları kifayet eder var. Yine de var mı? Var. Milli Məclisdə 5. kolon. Var. Ramiz Mehdi'ye bağlı olan adamlar var. Ne edirlər onlar? İndi susurlar, sadece onlar. Evvel kim fəal deyirlər. Ama biz bildik ki o kimdir. Yani. Susa ağzından vuracaq. Belə danışsa ağzından vuracaq. Çok maraqlı geldi aslında. Mesela kimlerdi onlara? Demirəm, doğru olmaz. Neçəncə illər Ramiz Mehdiyevlə belə deyək, hiss elədiniz, başa düşdünüz ki, bu adam dövlətə qarşı. Vəzifədən çıxandan sonra, yoxsa vəzifədə olanda da deyəkiz. 2000-ci ildə. Ben bu meseleyi defa demeyeceğim, istedim açabilirim de. Yani, ya, ben için maraqlı bir sual vereceğim, ona göre istedim. Sağ olun. Bildiğiniz için bu, demeli 2000'in evvellerinde Ulu Önderimizin sıhhatinde biraz problemler yarandı. Ve o bir müddet harişe muhalif olundu. Mene, çünkü jurnalist dostlarımız o müzakereler zamanı benim fikir dediler ki, artık Ramiz Mehdi'ye hazırlaşıp prezident olmağa. Tabii ki ben buna o kadar inanmırdım. Sonra Rus mətbuatında okuyduk ki, Ramiz Mehdiyev çok şişirdilir. O hediyelerden sonra özünün siyasi çekisine ve reytingine göre ikinci yere çıkarılır. Bu informasyonu tezir gelirdi ki, artık Ramiz Mehdiyev hareketlidir, faaliyetlidir. O geniş şekilde Rusya'nın desteğiyle prezident olmak istiyor. Ve mətbuata da bunun təşkilatçılığıyla, tapşırığıyla, rəhbərliyiyle Heydəliyevin ünvanına xoşa gəlməz yazılar gedirdi. Heydəliyevin səhətində vəziyyət daha qabardılırdı, 2003-cü daha da şişirilirdi. Yox, 2001'dən, 2001-ci ilə demək olar ki, daha bu şiddət xarakter aldı. Və belə bir durumda mən İntibat Sosial Siyasi Araşdırmalar Mərkəzini yaratmışdım. Orada Azər Məsimli, indi iş adamı kimi fəaliyyət göstərir. Bir də Vüqar var, indi Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəridir. Oydu, Zahid Oruzuydu. Bu Sosial Siyasi Araşdırmalar Mərkəzi yaratmışdım və biz İlham Əliyevin 2003-cü ildə və ondan sonraki siyasi proseslərə daha fərqli oynaya biləcəyini və prezidentliyə ən şanslı namizəd kimi önə çəkirdik. Ve 1999-cu ildə, yəni 98-ci ildə rəhmətli Ulu Öndərimizin prezident seçkilərindən sonra 99-cu ildə mənim İlham Əliyev haqqında ilk kitabım çıxdı. İlham Əliyev böyük siyasətlər, yaxşı və perspektivlər. Biz geniş şəkildə bu qütbədə fəaliyyətdəyik. Başqa bir qütbədə isə müsabatın
fəallığı ortadaydı. Sədən bəri istəyirdi prezident olsun. O belə bir zaman kəsində mən dəqiqləşdirdim ki, həqiqətən Ramiz Mehdiyev fikri ciddidir, bu prezident olmaq istəyir. Ona görə mən Neytral qazetində müsahibə verdiyim orada açıqlamada. Sizin öz qazetiniz idi? Yox, o Vəfa xanım idi, təhsilçi bilməm kim idi, Vəfa Allah Fiyediyeva. Çok göçerli bir jurnalist. Onun yoldaşı da Elman'da, o da jurnalist faaliyet gösterir. Onun baş redaktoruydu. Onun baş redaktoru olduğu gazete ben aslında müsahabe verdim. Müsahabede Ramiz Mehdiyev'i Heydariyev komandasına hıyanetle suçladım. Onun bu hareketlerini ve muhalefet gazetine vermiş olduğu yazıları yorumunu şerefsiz kimi değerlendirdim. Matiş, tekstine bulanımızı getirdi. Bir aya yakın Ali gazetelerde müzakereler getirdi ve böyle bunun siması açıldı, maskası yırtıldı ve bunun artık niyetleri başa çatmadı. Ve belliydi ki bu Moskvan adamdır. Bir mənalı. Belliydi ki bu Moskvada konkret adam tarafından idare olunur. Hı-hı. Bu adam bugün de yine Rusya'da kifayet kadar ciddi vəzifədədir. Kimdir o? Alın Çemeksemir. Alın Çemeksemir doğru olmazdı. Bu tarafı idare olunur ve istiqamətləndirir vs. Ondan sonra artık bizim təbii ki aramızda münasibətlər kifayet kadar kesilmiş. Ona kadar normal münasibətlərimiz var. Hı-hı. Yani Ramiz Mehdiyevlə mənim problem yoxdur. Ve her zaman da ben onun 5. kolonun rehberi kimi, Rusya'nın bir memleketli adamı kimi, o da bizim cemiyetinde yeri geldikçe, yeri düştükçe təqdim edildim ve sonda artık o prezident aparatının rehberinden çıxarılandan ve Elmer Akademiyası prezident geldiğinden sonra başladı artık Elmer Akademiyası'nda özünün bir şəbəkəsini yaratmağa, özünün bir idarəçi sistemini qurmağa və vaxtı ilə özünün hakimiyyətə gətirdiyi, qoyduğu adamlara istiqamət verməyə. Bunlar da bizə çatdı və mən oturdum, ciddi bir yazı hazırladım. İlham Əliyev Ramiz Mehdiyevin rəhbərlik etmiş olduğu 5. kolonunu demontaj edir. Bunun adı biraz başqaydı. Yani mahiyyəti buydu. O yazı çok ciddi bir rezonans doğurdu, müəllif yazısıydı. Ondan sonra araşdırmalar getdi, bəlli oldu ki, doğrudan da bu öz kabinetini əməlli başlı bir ikinci dövləti çevirdi, dövlət içində dövlət yaradı və s. İctimai ayda bu kifayət qədər ciddi müzakirə oldu. Çünki dəyərli jurnalistlər, milli qüvvələr bunun üzərinə getdilər, açdılar və s. və yaxud nəticədə bəlli. Çox maraqlıdır. Dünən sırağı gündə məlumatlar rəsmi olaraq açıqlandı ki, Sabirabad rayonunun baş memarı həbs olunub. Digər, ümumiyyətlə bu günə qədər nazirlər, icra başçıları həbs olunub. Fəzal bəy, yekun olaraq soruşmaq istəyirəm. Azərbaycanda korrupsiyaya qarşı məmurların həbs edilməsi formasında mübarizə niyə nəticə vermir? Niyə biz hər gün yenə də korrupsiyonun tutulduğunu görürük? Niyə? Nə səhvdir? Harada yanlış baş verir? Bu suala bir mənalı cavab vermək həqiqətən çox çətindir. Mənə belə gəlir ki, mən öz düşüncəmi və özümdən, xarakterimdən çıxış eləyətim istəyirəm ki, özünə şərəfinə və ləyəqətinə, hürmətinə adam rüşvət almaz. İndi bu ləyəqət məsələsidir. Çünki rüşvət alan... Yəni, həbslər təsir elə. Yox, rüşvət alan, birinci rüşvət varsa... aldığı adamın qarşısında boşu qalır. Bəli. Ən başlıdır. İkinci rüşvət alan cəmiyyətdə nüfuzunu itirir. Üçüncü ən azı bilir ki, bunun yolu nə basan, nə basasa qobustandan keçəcək. Yəni həbs olunacaq. İndiki zaman kəsində həqiqətən başa düşülmür ki, bu qədər tuta-tutun, bu qədər ciddi iradənin ortada olduğu bir zaman kəsində bunlar yeni rüşvət olan məşğulunur. Bunlar deməli pozulmuş ünsürlərdir. Bunlar düzələn ünsürlər deyirlər. Bunu birdən-birə sizlə mənlə razılaşarsınız. Götürəsən o könüllərin hamısını qoyasın kənara.
Yeniləri getirsin, bu da büyük. Sizce yeniler etimadı doğrudur mu? Yok, yeniler de içerisinde ben diyemem hamısı. Demeli, etende namaz kılınmalıdır. Yok, bunu demek doğru değil. O zaman ne sertti? Harada yanlış ona göre de, tabii ki bu birinci ahlak meselesidir. İkinci, şuurun inşaat seviyesine meyen olan meseledir. Diğer bir taraftan bu layıkat meselesidir. Şəxsiyyətinə hürmet meselesidir. Ve en başlıcası Azerbaycan devletine, Azerbaycan halkına sadakatle hizmet etmek münasebet meselesidir. Bu komponentler... Bu sistemin problemi değil ki. Yok, sistemin ne problemi olabilir kardeşim? Belki sistemin idare etmede problemi yok. Yok, idare etmede problemi. Dümanın kuruluşta problemi. Yok, bugün vaktiyle misal olsun. Diyelim ki 90'lı yılda yaranmış olan situasiyelerde pul verirdiler, vazifeye gelirdiler. İlahlar var idi. 90'lı yıl diğerçen hansı yıllar? 90'lı yıllar mı ne zaman? Yani 90'lar neseye kadar baş pul verip vazifeye geldi? Bilmem ben yani ben onun şey tesisat da var mı? Yani çünkü o tesisin içinde olmaz. Hazreti bir musallat dövründen gelir yok, yoksa sonraki dövründen. Yok sonraki yıllarda. Sonraki yıllarda. Ramiz Beyti pul almamış adam koyardı vazifeye. Ben ona göre soruştum. Milletvekillerini de mühen ediyordum. Milletvekillerini de mühen ediyordum. Bu milletvekili de olmaz. Olabilsin ki ya milletvekillerini de sonraki olumdan da problem değil. Asıl vardı dedi ki ben sana kömeliyle bir defter sizi burada benim sözüne gelersin. Sen bu istikamette hareket edersen, bu konsepsiyle danışmalısın, orada bu cür dayanmalısın, bu cür durmalısın. Onu da deyirdi. Tabii ki ilası vardı ki biz işledik ki falan bir de pul verip gelip deftat olur. İşledik yani onun Gülerin meselesi oldu. Yazıca geldi. Gülerin Ahmet'i. Yazık yine koydular Ramiz Bey'i. O mesele oldu da da o Erşad meselesi. Gülerin Ahmet'i deyirdi ki pul vermiş hem de Ramiz Mehdi'ye pul yapar. Yani Erşad neydi onun familiyası? Abdullah İmzad'ın meselesi. Bu tarafa çıktı belli oldu da. Yani onlar var idi daha bunu inkar etmiyor mu da? Bildiğimiz bir şey var. İndi ben bilirim ki bunlar yoktur. 100% bilirim yok. Yani o seçki inandı hamla. Yok hiç yani. Kim vazifeye ölçe prezidenti tarafından koyulan şahsların hiçbiri hiçbir halde bir geliyor Avrupa karşısına. Milletvekilleri de normal seçkiyle seçtikler. Hamsı. Katiyen. Ben de oynamıyorum. Yani seçki inan olup hamsı. Seçki inan. Ha, onun için ben imanımı yandıran var ama içinde mesela kimse neyin yapıyor. Ancak ben düşünüyorum ki indi içerisinde milletvekillerinin kim pul alacak? Ramiz Beyti yok. Yoktu. İndi onu evvelce edeyen, o mümkün olan şey değil. Ki mezahir demeli, Merkez Seçki Komisyonu Pemal yok. Mümkün değil. Ona göre de evvelki dövrede farklı olarak indi milletvekilleri hakkında bu fikirleri düşünmesek olardı. Aynı zamanda tam mesuliyetle değilim. İndiki memurların da vazife koyulması hiçbir şekilde pula bağlı değil. Ama yine pul aldı. Şeffaf şekilde. Tutsuz terli yalınızalarda gelin. Yani prezident cemaatin kabulü çünkü seni buraya koyuyorum diye halde hizmet edersen. Onların konferans şeyde çıkar adı neydi? Video, online'la. Video formattan görüş geçirilir. Düşünülmüş şekilde bunu. El iki cemaatin cenab-ı prezidentin ona tapışlarını öze işitsin. Ve bellidir ki bu adam pul vermiyor buna. Belki niye pul alırsa? Artık demeli hessedir. Demek onun ahlak meselesinde ciddi problemler var. Demek onun menevi değerlerinde ciddi fikir, demeli nakişler var. Teşekkür ederim Fəzal Bey. Çok sağ olun zaman ayırdığınıza göre değer. Hürmetli Hürriyet Televizyonu izleyicileri, bugün studiyamıza verilişimizin konağı Fəzal Ağam Aydın Milletvekili, Ana Vətən Partiyasının sədri. Hesab edirəm ki, kifayət qədər məhsullar ve maraqlı söhbətiniz oldu. Bizi izlediğinizə göre her birinizə teşekkür ederim. İnşallah görüşürüz.